Çok değerli fikirler söylediler ve ben hesap edirəm ki bunların hamısı nəzərə alınmalıdır. Ama icazə verin, mən Qarəndə müəllim, bayaq söz, ya sizin fikriniz yarımsız kaldı ama sizden qabaq mənim fikrim yarımsız kalmıştı. İcazə verin, onu tamamlayın, bilərsiniz ki bu söhüş nə deməkdir? Sual verdim, siz ona cavab vermədiniz. Sadəcə olaraq sizin ağlınıza gəlmir ki belə bir şey eləmək olar. Ama bunu mən dəqiq bilirəm, ha sizə? Bunun bu şeyin içindeyim, mən düşmüşəm, o əlimə sübutlar keçibdi. Bunların söhbətləri, yazıları, audio söhbətlər, mən də saxlayıram bunları. Öyle belə demirəm, Kanal 13'ün rəhbəri Anar Orucov, Allah Elvin İsayevin qapısını açsın, əzizən vətənlər. Elvin İsayev nə qədər dəlqanlı olsa da, nə qədər emosional olsa da, nə qədər ipə sapa yatan olmasa da, çox ləyaqətli adamdır, namuslu adamdır, əxlaqlı adamdır. Hələ azadlıqda olarkən ona və bir çox başqalarına həmən Orucov, Anar Orucov, Kanal 13'ün sahibi zəng eləyib, onları cəlb eləmək istəyirdilər bir prosesdə. Əvvəlki qrupları var idi, bunları da onlara ara vermək istəyirdilər. Mən onda çox belə maraqlandım, təəccübləndim ki, bu necə ola bilər, başa düşmədim. Bu şeyi dövlətin bilməməsi mümkün deyil. Bu nəyə mən bilirəmsə, məndə bu səslər varsa deməli dövlətdə də var. Bu dövlət nə yaxşı bu Kanal 13'ün bu qədər reklamına pul qoyur, şərait yaradır fəaliyyətinə. Necə olur ki, Qurban Məmmətlinin evində ağdırlar. Baxın ha, körpən nəvələrin çöllə tökürlər, şəhərliyib həbs eləyirlər, Qələndir Muxtarını həbs eləyirlər, Sərdar Əlibəyli şəhərliyib tuturlar, Anar Orucova Kanal 13'ə şərait yaradırlar. Jurnalist saxla, hər jurnalistdə 1000 əsən vətənlər 800, ən azı 600 min madarası əmək haqqı verirlər. Mən təsəvvür edin, Azərfilm ailəsi olaraq güya bütün dünya Azərbaycanlıları bizə yardım edir. Baxın ha siz. Biz bugünə qədər bir nəfər jurnalisti əməlli başı saxlaya bilmərik orada 600 manat əmək haqqı ilə 500 manat əmək haqqı ilə saxlaya bilmirik. Niyə? Çünki yardım yoxdur bizə. Bizə 2000-2500 dollar arası hər ay yardım olur. O bizim icarə haqlarımızı, kamura xərcləri gücündən görür. Qoşqaya burada öz balasını boğazdan kəsib əlavə eləməsə, biz onu elə bilməyəcəyik. Mən Fatih dayandıracağım keçdiniz. Başa düşün. Bak necə olur ki, bu adamlara milyonlar pul qoyurlar reklamlarına. 405 min abunə var, hamısı pullandı. O abunə də, o canlı efirdə və burada bir incə siyasət var, istəyirəm hamı bunu bilsin. Heç kimsə inanmır, bu siyasətə elə böyüklü onda da, siyasətin gözəlliyi ondadır ki, adamlar inanmıyor, belə şey olar ha, belə şey olar. Bəli, Azərbaycan hakimiyyəti ağıllı başlı pul verib, bütün küçə uşaqları yığıb əvvələ nəzarət altına, onları idarə edirlər, istənilə iplərini çəkirlər və istənilə söydürürlər onu bunu. Necə ki, mənə elə söylemirlər ki, bu mənə söylemirlər uşaqlar, həmin onlara çörək həyat vermişəm, bəzilərini, çörək vermişəm. Onlara ağıl vermişəm, Allah şahiddir ki, çalışmışam doğuya dəvət eləyəm. Onlar üçün heç bir mənim tanımır şəxsi, heç biri. Heç biri də mənim şəxsi problemim yoxdur. Niyə mənə söydürürlər? Amma əvvəl özlərini söydürürdülər. Bir məqsədlə, Qələndər bəy. Dostlar, bu günlər efirin vaxtını uzadacağım, haqqınızı halal edin, xahiş edirəm. Deməli, məsələ nədir? Bak, burada dünən Paşa Həsənli, bugün Qələndər Muxtarlı. Bayaq zəng eləyən bizim aqsaqqal tamaşaçımız, yüzlərlə, minlərlə Azərbaycan qadını. Baxıb görürlər ki, özünü müxalifət kimi təqdim eləyən, güya müxalif mövqedən danışan adamlar danışıqların qanmalılar. Baxın, ha, fikir verin diqqətlə. Danışıqların bilmirlər. Küçə uşağıdırlar, söhüş söhürlər, bir-birini söhürlər, nə bilim, ağzı yələni danışır, anasından gördüyü və işitdiyi əxlaqı efirlərdə püskürür. Belə müxalifətə Azərbaycan xalqı sizcə etibar eləyərmi? Başa düşün, ey. İlham Əliyevi onun arvadını söyməklə, neyiniysən İlham Əliyevə, nə olacaq ki? Ona milliyyətlər lazım, o milliyyətlərin üstündədir, vecinə deyil o. Mehriban Əliyevanı söyməklə, Mehriban Əliyevə sən gör, neyiniysən ki? Nə itirir ki? O oturubdur Heydər Əliyev fonduna, birinci vice-prezident kimi, milliyyət daha yeyirlər. Deyirlər, hə, sən orada söhüşlə məşğul ol, mən də milliyyətlərlə məşğul olum. Amma məqsəd nədir? Xalq müxalifətdən iyrənməlidir. Xalqın müxalifəti olan inamını sarsıtmaq lazımdır.
Halkı elə hara salmaq lazımdır ki, 450 yapışdı İlham Əliyevin arvadından ki, ay, siz geçsiniz, bu küçə uşaqlar gələcək hakimiyyətə. Halbuki, küçə uşaqları özləri də gözə bilirlər ki, heç Azərbaycanda iş adamlarının qapısında bağ iti kimi də onlardan istifadə olunmayacaq. Onlar heç gəzdirlər. Onlar özdən yaxşı tanıyırlar. 500 dollara, 1000 dollara, 1500 dollarlıq telefona hürür bu adamlar. Bu bir siyasətdir. Bir, iki vəzifə güdürlər. Biləsiniz, birincisi, Azərbaycan xalqını müxalifətdən iyrəndirmək, müxalifətə olan inamını sarsıtmaq və ümidi özlərinə bağlamaq. Yaxşı ki, bunlar var, bunlar gəlsə nə olurlar? Bak, bu psixologiyanı cəmiyyətdə oturtmaq istəyirlər. Ona görə mənim dadım əzizən vətənlər, çox tez-tez, güya söhüş deyənlər silahı çəkirlər. Zəng edirlər bəzi efirlərə, özüm qulaq açmışam bəzilərinə. Efirə zəng edir. Söhüş deyən söhüş haqına deyir ki, o Qurban Məmmədov niyə söhüş deyir az efirdimdə? Bugün nə qədər bizim efirdə bir nəfər də olsun, nə qonağım, nə özüm söhüş olmuyor, bizim təbriyyəmizə uyğun şey deyil. Hər kimsə telefonda zəng edib, o vaxtlar canlı efirdə qanmaz-qanmaz danışıb, ola bilər, canlı efirdə hər şey ola bilər. O bizi ilgiləndirməz. Mən dərhal da reaksiya verib bloklamışam əslanam. Amma hökumət pul qoyur ki, məni söyün. Söyər o, mənə baxsa alça binamız qanmır ki, o bu hərəkəti ilə, qanı rey güzə bilirlər, ala bilirlər. Bu hərəkəti ilə xalqı ilə məlim ətəyindən yapışmağa itəliyirlər. Bu bir. İkincisi, bu beynəlxalq aləm üçündür. Əsəl mətəllə bilərsiniz, dəfələrə demişəm. Bəzən mənə burada məsələn çağırla polisə, deyirlər ki, filan sözün mənası nədir? Bunu açıq deyirəm, amma işitsin. Ben bunu danışırım, qarında müəllim. İngiliz polisi, onu bilin, tək məni yox, Məsələn, o günləri bir nəfəri Fransada mənə zəng eləmişdi ki, Qurban bəy, filan şeyi nə vaxt siz necə eləmişsiniz? Dedim, boşa düşmən, siz kimsiniz və məndə niyə bunu soruşursunuz? Gedib burada siyasi sıxınacaq üçün müraciət eləmişdim. Mənə sual verdilər ki, Qurban Məmmədovu tanıyırsan yoxsa yox? Deyib, bildim ki, sizdən sordu, dedim, mən tanıyıram. O, xardaş deyir. Dedim ki, o, xaricdədir, nə işlədim bilmirəm. Ki, nə ilə məşğuldur? Dedim ki, azəfidim şey var. Dedi, Qurban Məmmədov üçüncü dəfə nə vaxt həbs olunub? Bu da məndən soruşurdu. Qardaş, biz hiç deyirlər, əkçilər. Və bunun tərcümə eləyirlər, ağzımızdan çıxan, mənim ağzımdan çıxan, qonağımı qələndər məlumun dediyi hər bir sözü tərcümə eləyirlər, analiz eləyirlər ki, bu adamlar kimdir, nə iş deyirlər. Məni çağırıb sual verir. İkinci vəzifələri budur, dostlar. Bu söhüş tərbiyyəsi küçə uşaqların əliylə Azərbaycan müxalifətinə qarşı xarici beynəlxalq təşkilatlarda, qonşu dövlətlərdə ikrac yaratsınlar. Onların qeyri-ciddi obrazını yaratsınlar. Mənlə görüşəndə kimlər mənə deyil, mən hələ bilirəm. Türkiyədə də görüşlərimdə mənə müəyyən şeylər deyilib. Avropada da Türkiyədə məzun nümayəndələrin görüşəndə mənə müəyyən sözlər deyilib. Burada da bir də baxsan ki, 2 aydan, 3 aydan çağırıb məni soruşurlar. Analiz eləyirlər burada hər şeyi. O söhüşün, dostlar, niyyət məqsədi budur. Yoxsa o söhüşünə nə İlham Əliyevin qaşının qarası yediyi, nə Mehriban Əliyevə bir şey olur. Bu, Azərbaycan xalqını və xarici dövlətləri Azərbaycan müxalifətindən iyrəndirmək üçündür. Amma maraqlı başqa bir şey var. Verişimiz bugün uzansa da, qələndər mənim, vaxtınızı halal eləyin. Çünki bu vacib söhbətə bu eləmək lazımdır. Söhüş taktikası əsən vətənlər. Tək hakimiyyətə qarşı olmuyor be. Və ya mən sual verdim, Qələndər bəy bilməm, indi qəsdən yayındı mı sualca, əla bilir. Çünki prosedurun içərisindədir Qələndər bəy. Və mən də Qələndər bəy burada iddiam edirəm ki, bizə bu iradları bildirəndə özləri də səbimi olsunlar, haqqı deməkdə çəkinməsinlər. Azərbaycanda söhüş siyasətə gətirilibdir ilk növbədə hakimiyyət tərəfindən. Amma onun axı müxalifətdə də köhləri var. Azərbaycan müxalifətində onun memarı Əli Kərimlidir. Bunu Qələndər bəy əla bilir axı. AXP-nin tərəfdarlarıdır. Bunu Qələndər bəy əla bilir. 2003-cü ildə mən həbsdən çıxandan sonra, 2004-2005, Qələndər bəy xatırlayırsınız da, sosial şəbəkələrdə birdən-birə, mən baxmırdım, birdən gördüm, mənə deyilə ki, qorban mənə, bax ki, bu da neyin ilə belə? AXP-nin tərəfdarları,
Klasik Xalq Cəbhəsi Partiyasının sədri, hörmətli Mir Mahmud Minəli oğlunun ailə üzvünə, həyat yoldaşına, ay nəsil, nə cəbhət, küçə söyüşləri söydürürdülər. İndi sabah efirdə olacaq, mən xahiş edirəm, birdən ki, Mir Mahmud bəyə baxır, o söhbətimizi xatırlayacağım mütləq. Eyni zamanda Klasik Xalq Cəbhəsinin adından da kimlərsə o tərəfi söyür. Mən bunu çox analiz edədim ki, axı, bu nə Mir Mahmud Minəlioğlunun əxlaqına uyğundur. Nə bu Əli Kərimliyə yaraşan şeydir bu hərəkətdə. Bu niyə belə eləyirlər? Kimə lazımdır bu? Mən onda da bu fikrə gəlmişdim ki, bu söhüş ona görə belə it kimi bizi boğuşdururlar müxalifətin içərisində. Xatırlıyorsunuz da 2018-də mən gəldim aprel ayından bura. Mən Azərbaycan müxalifətindən heç kəsin ünvanına ayı o agentdir. Bu belədir söz deməmişəm heç bir vaxt. Qətiyyən. Birdən bir yer həmin Əli Kərimin dəstəsi düşdü mənim üstümə. 2018-in mayından başlayaraq. Və bütün Avropadakı küçükləri saldıran mənim üstümə. Niyə anlamadım mən? Boşda da mənə söyməyə, təqdir eləməyə, üzv eləməyə. Onda mən bilirdim ki, məqsəd yenə də həmin şeydir. Xalqı, müxalifətini iyiləndirmək. Bəsən xalqa deyirsən ki, niyə kömək eləmirsən, niyə qoşulmursan müxalifətin tədbirlərinə? Deyirək, o da bir yora gedirlər bəy bir-birilə. Birləşsinlə biz gələk də. İqbal Ağazadənin məşhur bir sözü var, o vaxtda deyir mən. Getdim, 3-4 dəfə getdim onun görüşdüyü o vaxtı. O ictimai aparata var idi, Qələndər bəy. Siz də oradaydınız. İqbal Ağazadə konkret dedi. Dedi ki, bəy, sən ged onları birləşdir İsa ilə əlini. Onlar bir-birinə güzəşdirirsən, narahat olma, mən hazıram. Mənə heç iddiam yoxdur, mən gəl boşulacaqam. Niyə bu sözü deyirdi? Çünki İqbal Ağazadə gözəl və dəqiq bilirdi ki, onlara birləşməmək haqqında tapşırıq var. Bu müxalifət birləşə bilməz. Bunlar idarə olunan adamlardır. Və bu söhüş siyasətini də o vaxtı qızışdırmışdılar. Onda mən neynədim, əslən vətənlər? Hər iki tərəfindən ayrı haqda görüşdüm. Bu tərəfdən AXP ilə, bu tərəfdən Mir Mahmud bəy ilə və Əli Kərimli ilə Mir Mahmud Mirəlioğlunu Zorge Parkında çayxanada görüşdürdüm. Oturduq, danışdıq, müzakirə edədik. Və iki partiya sədri qərar verdilər ki, hər kəs öz tərəfdarlarına göstəriş verilməlidir, söhüşə son qoyulmalıdır, bundan sonra kim söhüşsə, o qovulmalıdır partiyadan. Qardaşım, sən partiya rəhbərisən, sən başa düşürsən axı ki, söhüş yaxşı hərəkət deyil. Sən söhüş söhüyəni cəzalandırmayacaqsansa, başqaları da ona qoşulacaqlar. Azərbaycan müxalifətinin daxilində də bunu eləyən bəlli bir qrupdur. Bu günə qədər davam edirlər. Məqsədləri də eynidir. Xalqı və xarici beynəlxalq təşkilatları Azərbaycan müxalifətindən iyrəndirmək və ona olan inamın xalqını sarsıtmaq. Nəticədə nə olacaqdı? Xalq gəlib yapışacaq 5-50 İləməliyevin quldur ayaqlarından ki, aman məni qoru, bu gədə-gədə gəlib bizi